Türkiye'de, Dubai'de 3 cüre kızlar gelir. Türkiye'ye ve Dubai'ye 3 cüre kızlar gelir. Yani kıymet meselesi 3 cüre kızlar gelir. Birinci növ, aşağı sort. Kasıp kızları. Türkiye'de, Dubai'de hem onları tanımırlar, hem de otellerle müqavilə bağlayıp adam başı 100 dolardan, gün gecesine 100 dolardan verirler. Belə kızlar gün olur 10 nəfərlə cinsel əlaqəyə girir. Dubai'ye gedən bir kız özü mənə danışdı ki, 33 Pakistanlı ile cinsel əlaqədə oldum, 3300 dollar kazandım. 33 nəfərlə cinsel əlaqədə oldum, 3300 dollar kazandım. İndi bunun nə qədər faizini otel götürür, nə qədər buna verir. Deməli birinci sot bu kasıb kızlarıdır. Kasıb, kasıb, kasıb. Kasıb. Bir aralar yadımdadır mənim. Mənim yadımda, mən bir dəfə bunu efirdə danışmışam. Bir dəfə bir, yəni mən bir tanıyan bir cavan oğlan dedi ki, Qabil, yaxşı biznes var. Dedim, nə də biznes? Mən tanıyıram ha, indi də o adamla əlaqəm var, elə salam sağ olu var. Dedi, Qabil, yaxşı biznes var. Dedim, nədir biznes? Dedi, sən çox tanınmış adamsan da, yəni dünya gəzirsən də Bakı, Şəki, ora bura. Deməli, qızlar, Azərbaycanın gözəl qızı varsa, gözəl qızı 6 ayına 20 min sənə pul verirlər. Bir qız tapırsan, özləri aparırlar, sənədlərini hazırlayırlar. Sən qızı tapmaq sənlikdir ya kimlikdirsə. Kim tapırsa 20 min pul verirlər. 20 min. Qızın əlavə gəlir, amma gözəl qızlar olsun da, yaraşıqlı qızlar. Sonra rus qızına 40 min verirlər. Hətta deyir ki, deyir bəzən çox qəşək qızlar olur ki, 60 min verirlər. 60 min. Təsəvvür edirsin. Qızdır da, adi bir dənə qızdır. Adi bir dənə qızdır. Yaraşıqlı qızdır. Rus qızı. Rus qızına 60 min verirlər. Yəni, o pul istəyirsən qızdan bölgünə, istəyirsən hamısı qıza çatsın. Dəxli, 6 ayında qızına, istəyirsən yarısını əvvəldən verib, qalanını taksitdən versinlər. Hansı hesaba versən, orada köçürəcəklər. İstəyirsən gündəlik köçürsünlər, istəyirsən həftəlik köçürsünlər, istəyirsən bəri başdan köçürsünlər aylığını həftəlik. Yəni gözəl biznesdir deyir. Belə dedim, ayıb deyim, mama roza, papa roza yıxın da, kasıb yıx, kasıb yıx. Az yıx, az da quyruq acı deyil yıx. Neysə, indi dəyərləmə, baxın ki, məni kimi bir qeyrətdə olan hərbiçiyə qədər bu xəbər, bu biznes gəlib çatıbsa, hələ məni kimi adama, mənim bir yaxınlarımda olan, mənə salam sağ olu eləyən adam mənə cürət eləyib bunu deyibsə ki, belə qız tapsan, qız 60 min qazanacaq. Sən qıza denən 20-si sənin 40-ı mənim. Babəli. Yəni, nə qədər? Həmən o adam da bilirsiniz kimin adamı idi, mən deyim sizə. O adam adı yadımdan çıxdıbsa deyəcəm. Deyəcəm. Qütbəddin. Qütbəddinin adamı idi. Qütbəddin kimdir deyirəm sizə? Qütbəddin. Adı Qütbəddindir. Deməli, ikinci növ qızlar. Bahalı valiklərdir. Bahalı valiklər. Bahalı valiklər. Bahalı. Baba, baba, baba. Aysel kimi. Aysel kimi. Bahalı valiklər. Deməli, onlar necə bahalı valik olurlar? Onlar çox gözəl olurlar, maniken kimi, həm də sifətdən çox gözəl olurlar. Figuralar gözəl. Həm də özünə maya qoyanlar olurlar. Və bahalı maşın sürürlər. Pərvin Abiyeva kimi, Aysel kimi. Onlar 1000 dollardan aşağı çıxmırlar. 1000 dollardan aşağı ümumiyyətcə çıxmırlar, danışmağa dəyməz. 2, 3, 5, 10 min belə qiyməti qalxır. Ucuz vermirlər onlar, ancaq baha qiymətə verirlər. Əsasən oliqarxlara, məmurlara, pullu adamlara çıxırlar. Pullu adamlar. Məsələn, sən evdə otur, zəng elə, onlar sənlə çıxmayacaqlar. Sən sadə adamsan, sən ağzın qatığını dağıda bilərsən. Ağzın qatığını dağıdarsan. Amma hasa generallar, nazir mabinləri, icra başçıları, bunlar ağzının qatığını dağıtmaz, vəzifə daşıyırlar, müəyyən bir pulu var, kapasitəsi var. Yoxsa zəng edir, 2 ay maşında kariyerdə daş boşalt, pul al, Aysel mənlə də gəbicəcə yat də. Belə şey olar, sən də gedə ağzın qırağında dağıt elə bir, sən də kamera qoy, çək, paylaş. Onlar sənə yaxın getməzlər, onların öz təbəqəsi var.
Onların öz pilləsi var. O pillədə duran adamlar o səviyyənin adamlarıyla gedir. O səviyyənin adamlarıyla bazı gedə bilər. Yoxsa sənin pulun da olsa, o zülümlə o pul toplasan da, sən təhlükəli adamsan. Sənlə o klientə çıxma şey görüşməz. İkinci təbəqədə bunlardır da bildiniz daha. Üçüncü növ adamlar kimdir? Məmurların, oligarxların öz arvadları. Üçüncü növ isə məmurların, oligarxların öz arvadları, qızlarıdır. Gəlinləri, arvadları, qızları. Bunlara pul lazım deyil. Onlara pul lazım deyil. Bunlar özləri Türkiyəyə gedib xoşlarına gələn ərəblərə. O bəzi ölkələr var orada, cinsi orqanın razmerləri də var. Ərəb ölkələrində, saytlarda, Rusiyada çoxdan var ya o vaxtda. Yəni o hansı razmerdə, hansı boyda, hansı yoğunluqda ölçüləri var. Ərəbləri, deməli, Türkiyəyə gedirlər, xoşlarına gələn ərəblərlə, kürdlərlə və s. cavan oğlanlarla, da protest işləri olmayan cavan oğlanlarla, imkanlı adamlarla, şeyx balaları, ya belə kasıb da olsalar, cavan oğlanlarla, yaraşıqlı manken kimi oğlanlarla cins əlaqə girirlər. Cins əlaqə girirlər. Ərləri də bilir ki, ərləri də bilir ki, arvadları hər ay Türkiyədə, Dubayda verməyə gedir. Niyə getdiyini ərləri bilir. Sadəcə göz yumurlar, bax belə, gözlərini yumurlar. Gözlərini yumurlar ona görə ki, özləri də az yaşlı qızlarla əyləndiyini arvadlar bilir. Bir-birinə, da subordinasiya qaydaları, ailə, məişət, bir-birinə göz yumurlar belə. Bir-birinə, mən də bilirəm, sən kefə getdin, bazlığa getdin, arvad Türkiyəyə getdi. Kişi, arvad da bilir ki, kişisi orada bazlıq edir, malaletkalarla. O yatdığı yataqda, hətta o gəlin kimi gəldiyi yatdığı o evdə yataqda malaletkalar, bakirə qızlar açılır orada. Bax, belə oğrəşdiklər var. Bax, biz neftdən, qazdan başqa Türkiyədə ən çox qəhbəlik eləyən kimdir? Bizdən başqa. Bizim Azərbaycanlardan başqa kimsə varmı? Ha? Varmı? Bir dənə ərəb göstərin mənə Ermənistanda bazlıq eləyir. Bir dənə ərəb göstərin Gürcistanda bazlıq eləyir. Bir dənə ərəb göstərin Belarusiyada bazlıq eləyir. Bir dənə ərəb göstərin Qazaxıstanda bazlıq eləyir. Nəmə orada Özbək, Türkmən, Qırqız, Qazaq oralarda bazlıq eləyən ərəb göstərə bilərsinizmi? Yox. Amma bütün ərəblər, 10 minlərlə ərəb otellərdə qızlarımızı yiyirlər. Biz də bir-birimizi yiyirik.